Kənd adamıyam mən. Əsl zəhmətkeş əlim. Hop! Mən kənd adamı geyimdəyim, siz kənddə şəhər adamı geyimdəyim. Bəli. Kənd adamı iş başında. Danalar səs eləyir. Hop! Əylə qarışdıraq. Əllə elə. Sahibi də gəlir artıq. Gəldi. Qorxma. Özü bilir də bunun nətər yemək lazımdır. Quzunu tutmağa çalışır, amma bu çox çətin görsənir. Məhəmməd, əməlli başlı işlətdən mənə bir də. Ne var ne yok? Aksaqqal. Kənd adamıyam mən, bəli. Adın nədir Aksaqqal? Tabii Qəhrəman Akbaşov. Qəhrəman dayı. Bəli. Hindistan gözəl imiş, mən birinci dəfə də oluram. Kəndin girişində gördüyünüz bizim Qəhrəman dayının da 78 yaşı olmasına baxmayaraq əlindən beli düşmür. Deyir ki, soğan, yonca əkirəm, heyvan saxlayıram. Ağsaqqalla sağollaşıb biraz irəlidə lapetə ot presi vuran cavanlara yaxınlaşdım. Soruşdum ki, Neçəyə satırsınız onun birini? 5 man. Qışda yoxsa yayda? Yayın. Qışda daha bayağı gedər. Dayıcan, nə var nə yox? Yolundan elədim, mən səni bağışlasın avlad. Əsl zəhmətkeş əli, buna bax, qabardır. Kənd adamı, buna baxırsan. Mən şəhərdən gəlmişəm, amma kənd adamıyam. Rəman, gəl kömək edelim. Hop! Rəman! Yorulmayasınız. mehman və digər kənd cavanlarına az da olsa kömək elədim və yoluma davam edirəm. Mən kənd adamıyım. Anladım. Faik. Salam əleykum. Nətərsiniz? Hansı kənddəyəm mən? Ölçələr qəsəbəsi. Hə, mən Ölkələr qəsəbəsi. Ekosüd kooperativinə gəlib çatdıq nəhayət. Mən kənd adamı geyimdəyim, siz kənddə şəhər adamı geyimdəyim. Həyətə girəndə burada FA Azərbaycan tərəfindən ölkəmizə dəvət olunan İsmət Yalçın adlı mütəxəssislə qarşılaşdım. Mən də deyirəm, niyə Məhəmməd kostyum şalvardadır? Sən demə, kooperativ üzvlərinə təlim keçirilir. Qardaş Türkiyədən gələn ekspertlə ayaqüstü maraqlı söhbətimiz də alındı. Ekoloji təmiz, Heç bir kimyəvi qatkısı olmayan, organik. Organik ürün üretebilmek kolay bir şey değil. Etraf düzgün olur ama yan taraf komşuda kimyasal bir şey olur. O gelir senin ürününe bulaşır. Onun için organik... Məhəmməd imkan vermir qonşudan nəsə gəlsin bura. Məhəmməd kooperativinə hədiyyə olunan avadanlıqlar barədə də danışdı. Daxil olan südün yağlılıq dərəcəsinə, tərkibinə, suyun olub-olmamasına laboratoriyada nəzarət edirlər. Pasterizasiya avadanlığı, soyutma və isitmə aparatı, süddən yağ, yaxud pendir hazırlamaq üçün avadanlıqlar Məhəmmədin işini əməlli başlı asanlaşdırıb. Hə, deməli Məhəmməd artıq əynini dəyişdi, gəldi. İstəyirəm ki, bu balaca xudmani həyətində gündəlik sənin ümumiyyətlə həyatın nədən ibarətdir? Bunu kənd adamında göstərək, qardaş. Buyurun. Həm də mənə iş tapşır, xahiş edirəm, işləyim. İndi yem üyüdəyik. Burada həm yem üyüdən, həm də ot üyüdən avadanlığımız var. İndi əsas bizə yem lazım olduğuna görə yem üyütməliyik. Bu nədir? Arpa. Bunu üyüdürük hal-hazırda, sonra verəcəyik heyvanlara. Sən xahiş edirəm, bir dənə Qarışma. sən qarışma. Bu arpanı, buğdanı harda əkirsiniz? Sahəmiz var. Gedərik də sahəyə. Motosikletin var, qardaş. Bəli, var. Üyütmə prosesinə başlayacağıq. Məhəmməd buradadır. Tahir buradadır, operatorum. Mən də buradayam. Hər şey əladır. Biz işləyirik. Kənd adamı iş başında. Biraz boşaldırıq. Buradan tökülür. Su ilə qarışdırıb qoyacağım. Eləyək də. Xahiş edirəm, özüm. Haradadır araba? İşləyə bilirəm, Məhəmməd. Bəli, bəli. Bu yem su ilə qarışandan sonra Nəhlərə verilir. Enerji ehtiyacını ödəmək üçün də ən çox arpa yem. ver mənə qardaş, ver Həqiqətən, mənə. bəli. Bunu nə ilə qarışdıraq? Əllə elə. Əllə? Əllə, bəli, başqa hissələr. Qəşəng, Gəlir, qəşəng. sahibi də gəlir artıq. Gəldi, qorxma. Gəl.
Elə oradan yeyir. Gözləmədi qaba yığır. Simental cinsi. Ümumiyyətlə dövlət tərəfindən cins Bəli. inəklərə dəstək var. O dəstəklə alınmış inəkdir. Dəstəklə Bəli, alınsın. 60%-ni dövlət. 60%-ni dövlət verir. Sən ye, biz də gedək. Danaların səsini eşidirsiniz yəqin. Onlara da ot vermək lazımdır. İndi taya qalxıb tez düşürtməliyəm. Getdik. Hop! Danalar Gözləyirlər. səs eləyir. Hamısı acdır. Nahar vaxtıdır da ona görə. Bəli, nahar vaxtlardır. Öyle qabanı yeyirlər özləri. Bəli, bəli. Özü bilir də bunun nətər yemək lazımdır. Danaları yemlədik. Bəli, indi qoyunlara ot vermək lazım. Bizi gözləyirlər, baxın. Qucu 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 qucu. Qucu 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 qucu. Quzunu tutmağa çalışır ama bu çox çətin görsən. Hoppa. Orada nə əkmişsiniz ay Məhəmməd? Arpa, bir də inəklər üçün xəsil, yəni otlayırlar, qışda otlamaqlar üçün. Xəsil yoncanın növüdür də. Yox, yox. Biri var arpanı toxum üçün səpəsən, ancaq götürəsən də. Hə. Biri də var ki, inəklərin otlaması üçün arpa əkilir. Ona xəsil deyilir. Onu qışda inəklər otlayır, daha yaxşı süd verir də. Bağlayaq. Qaldı, qaldı. Hop. Ay Məhəmməd, icazə versən buradan ora kimi də mən sürərəm. Buyur. Sür. Məhəmməd, Bəli. mən yerdə burada peyin görürəm. Yəqin ki, bundan həm də təbii belə deyək də, gübrə kimi istifadə edirsən. edirik, bəli. Sahəyə verilir, yığırıq, çürüyür, sonra sahəyə verilir. Yığırıq deyəndə, yəni sən bizi nəzərdə tutsan da, yəni kənd adamı yığırıq. Bəli, bəli. Mən istəyirəm elə ona kömək eləyəm sənə. Burada araba var, Və araba var, bel var, deməli Bəli. işi görmək olar. Məhəmməd, əməlli başlı işlətdən amma mənə bir. Bəli, tərlədi sözdə. Tez-tez gəlin kömək elin də, bizə kömək həmişə lazımdır. Kənd adamı olmaq asan deyil. Həqiqətən Ekosüd kooperativi və bu kooperativdə həm də inkişaf var. Bu inkişafa görə sənə təşəkkür düşürük. Ağdamın Bənövşələr qəsəbəsi ilə sağollaşırıq. Kənd adamının növbəti səyahətlərini gözləyin. Hələlik.